Bir insan nefsiyle mübarize aparsa ama Allah'ın koynunda olmasa hayat acı olur onun için. Tez yorulur. Narahat olur. Allah'ı hayattan çıkar, başta özünden mübarize aparma. Bu olur acı hayat. Bu olur acı hayat. Adam bezir, yorulur. Ama bu proses Allah'ın koynunda olanda lezzetli olur. Necə ki, biz pis işlerden peşman olanda, Allahsız bu işi görsə, Allah'ın koynunda insan olmasa, adam pisliklerini bütün gün təhlil eləsə adamı yorar. Psixologlar ne dedi ki, pisliklerinizi unudun. Gedin konsultasiya psixologların yanına. Deyir ki, səhvlərinizi, xətalarınızı, günahlarınızı yaddan çıxardın. Mahnıya qulaq asın, bir dostlarınızı dəyişin. O keçmişdə o pis işlərinizin xatirəsini yaddan çıxardın. Pis işlərinizə fokuslanmayın. Psixologlar belə deyir. Neçin belə deyir? Neçin belə deyir? Ona görə belə deyirlər ki, bu iş Allahla olmasa pisdir. Adam bütün gün öz eyblərində qurdalanırsa, amma Allah'ın qoynunda bu işi görmürsə, o adam bədbin olacaq. O adam inkişaf eləməyəcək, ruhdan düşəcək, əhvalı xarab olacaq. Amma Allah'ın qoynunda bu iş olanda olur ləzzətli, günahları etiraf eləmək. Bu biz nə yoxşayır? Uşaq görsən gəl, anasına sığınır, deyir məsələn, mama, məni filan kəs vurdu məni. Filan kəs vurdu deməklə ana başlayır buna nəvaziş eləməyə, sığal çəkir filan. Deyir, düşək gedək dükandan bir şey ala, başlayır bunun könlünü almağa. Bu deyir, nə yaxşı şeydir bu. Kaş elə dəqiqədə biriyle problem olsun, gəlim, bəhanə olsun, gəlim ananın qoynunda, ana da məni əzizləsin. Övliyalar Allahla belədir. Gəlir deyir, nəfsim məni incitdi. Allah deyir, bunu gözləyir ki, başlayır bunu sığallamağa, buna hədiyə verməyə, mükafat verməyə. Nə var, nə var, gəlib. Səhvini etiraf edir. Proses olur ləzzətli. Qəmi unudulur. Amma Allah'a çıxsın bu şeydən. Mən hey başlayayım, filan şeyi səhv elədim, filan şeyi səhv elədim. Psixologlar deyib elə eləməyin. Bundan sonra unudun. Bundan sonra yaddan çıxarın, çünki bu sizi sarsıntıya salacaq. Narahat eləyəcək sizi. Allah'la olanda keyf verir. Nəfslə mübarizə də belədir. Nəfslə mübarizə Allah'la olanda bir yerdə... Allah'la əl-ələ verib bu işi görəndə bu ən ləzzətli proses olur. Ən xoş proses olur. Adam elə hala gəlir çatır ki, həyatında hər şey qaydasında olur, xoşbəxt olur, nəfsi ilə mübarizədə. Heç bir çatışmazlığı olmur. Çünki Allah bu mübarizəyə dərhal əvəz verir. Əvəzini dərhal tədricən verir. Amma Allah tanımadısa bir adam, mübarizə apardısa, nə iləsə, nədənsə çəkindisə, o yığılıb, birdən partlayacaq. Birdən-birə partlayacaq. Nəfs birdən başlayacaq hər kəsdən, zamandan, yerdən, göydən, insanlardan intiqam almağa. Freud bu barədə danışıb. Freud'u oxuyanlar bilir ki, onun bu barədə görüşləri var. Deyir, məsələn, insan ictimai etiketə görə, ictimai davranış normalarına görə sıxır özünü, nələrsə eləmir. Bu düğünlər yaradır insanın içində. Bir adam Allahsız əxlaqa sahib olsa, görsün ki, bir adamın Allahı yoxdur, özü ilə mübarizə aparır, ondan ehtiyatlı olun. Mən sizə, məndən sizə əmanət. Ondan ehtiyatlı olun. O birdən partlayacaq, pis partlayacaq. Birdən elə bir... Nəfsi ki, nə qədər vurmuşdunuz, intiqamını alacaq. Birdən-birə. Mən belə bir söz deyim, bilməm, qorxuram bu sözü deyəm. Bir adam Allahsız özü ilə mübarizə aparmaqdansa, bəlkə də bu yaxşıdır ki, elə nə istəyir onu eləsin, qoy görək elə olduğu kimidir. O, bəzi əxlaqlı qardaşlar var, deyir, əxlaqlı ateistlərdir. O, əxlaqlı qardaşlar, biraz qorxulu qardaşlardır. O qardaşlar ki, özü ilə mübarizə aparır, amma ortada Allah yoxdur, orada o nəfs dinc dayanmayacaq. Çünki bu mübarizə şirin olmur, acı olur, acılıq yığılır, birdən-birə partlayır, haradasa partlayır. İmam Rıza Aleyhisselamdan məsələn belə bir hədis var, deyir, biri nəfsi ilə mübarizə aparır məqam sevgisinə görə.
İstəyir cəmatın içində məqamı olsun, hə? Axı məqamı olan özü biraz yığışdırmalıdır da, hə? Hər şeydə dinləsə hörmət olunmayacaq. Məqama görə deyib biri nəfsi ilə mübarizə aparırsa, İmam Rıza ona lənət oxuyur. İmam Rıza ona lənət oxuyur. Rəhmət imam ona lənət oxuyur. Özünün nədənsə məhrum eləyir bir vəzifəyə görə. Nə qədər ləzzətləri özünə. İndi sabah ona yiyələndi, gəl gör bu nə oyun çıxardacaq. Nə oyun çıxardacaq. Amma Allaha görə, Allahla bir yerdə nəfsinlə mübarizə apardıqca Allah sığal çəkir, Allah nəvaziş eləyir. Allah buyurur ki, kim mənə görə özünə hardasa yox desə, əvəzində məhəbbətimi verərəm. Ondan artıq kef verərəm. Qəzəb qalmaz içində. Amma Allah olmayanda heç nə almıraq əvəzində mübarizənin. Ona görə acı olur. Bu adam heç vaxt əsəbi olmaz. Nəfsinə mübarizə aparıb əsəbi adamlar görmüşəm. Buna bax, özünü sıxır, dişini qıcır. Bu belə mübarizə olmur. Heyf ki, də mənim dindaram, də mənim düşərdin əvvəlki vaxtıma, göyəndi məsələn bu dünya. Daha mı da keçmişdə axı güclü olub, dağıdıb dünyanın. Din bunun qabağını alıb bu saat. Yoxsa ki, din olmasaydı bu vurub yıxacaqdı. Hamının keçmişi danışanda deyim, mən bilirsən nə olub? Heç nə olmayıb. Deyirsən də, cavanlığın olub. Heç bir cavanlığı da olmayıb. Vaxtların olub. Bu belə adamlar ki, özünü, dişini qızıb. Bu mübarizə yolu deyil. Allah deyir ki, sən bir şeydən keç. Amma mənim bir yerdə əvəzini boş qoymayacağım ki, sən dişivi qızıyasan. Mən sənə öz məhəbbətimdən daddıracağım, xeyirli müamilə eləyəcəksən. Aram olacaqsan, ləzzət içində olacaqsan. Allaha görə mübarizə aparasan nəfsindən. Allaha görə nə deməkdir? Allah soruşur, mənə görə nə deməkdir? Sən daha ləzzətlisən ilahi. Ona görə istəyirəm ki, səndən ləzzət alım. Sən hardan bildin mən ləzzətliyəm? Təcrübə eləməmişəm, inanmışam, özün demisən, Peyğəmbərin deyib. Əvvəl gərək inanasan, birinci gündən sənə ləzzət vermirlər. İnanasan ki, Allah ləzzətlidir, inanasan. Və o inandığın ləzzətə görə nağd ləzzətdən keçəsən, onu da görəcəksən ki, yavaş-yavaş o inandığın başlayır özünü aşkar eləməyə.